Bakının 32 kəndindən biri deyib yola çıxdıq, gəldi. Paytaxtın Sabunçu rayonunda yerləşən Kürdaxanı kəndinə. Bəli, bu kəndin tarixini uzun illərə gedib çıxdığı deyilir. Kəndin adı barədə müxtəlif fikirlər səsləndirilir. Bəli, bu dəfə Kürdaxanı kəndini tanımaq istəyirik. Görək nə var, nə yox. Bu kəndin tarixi araşdırmalara görə 2000 ildən yuxarıdır. Bir dənə qəbir daşı tapmışam, 700 ilin qəbiridir kənddə. Oğuz, Əfşar tayfalarının tamğası var üstündə. O qəbirlərdə heç birində ad yazılmayıb, ancaq Quran ayələri bir də hansı nəsildirsə, Oğuz, Əfşar tayfalarının tamğası var üstündə. Ümumiyyətlə, Kürdaxanı sözünün mənası nədir? Kürdəxanı nəyi bildirir, nəyi anlamı var? Kür su hövzələrinə deyilir, pak su hövzələrinə. Kəndimizin dörd tərəfi də su hövzələridir. Ona görə Kürdəxanı su içindəyik. Kürdaxanda çox şey dəyişib, yoxsa? Vallahi sadə bir misal deyəcəm. Bu dəqiqə bizim dayandığımız yer var abi. Buralar hamısı boşluqlar idi. Mənim gördüyümdən özü qumluqlar idi. Böyük qumluqlardır. Bu yerlərdə də neçə qədim filmlər də çəkilib. Kənd uşaqlarımız da, onda mənim indi takip olanlar da o filmlərdə çəkiliblər. Kürdaxanı nə ilə seçilib, nə ilə fərqlənir bu Bakı kəndlərinin içərisində? Bütün Bakı kəndlərində olduğu kimi bizdə də öz adət-ənənələri var. Toyları, nişanları, hüzur məclisləri, bayramları keçirdiblər. Hər kəsin özünə uyğun şəkildə də. Bəs toylarınızın başqa toylardan, başqa kəndlərdən, rayonlardan fərqi nədir? İndikilərdən fərqli olaraq yeməkxana ayrı, toyxana ayrı. Toyxanaya biz girəndə qapının ağzından cərgə ilə ağsaqqallar oxuyur. Hətta mən onu görmüşəm ki, muğam oxunur. Ağsaqqal ağlayır. Kürdaxanın toylarında sən kişi toylarında orada bir qadın xeylağı görünə bilməz, hə? Nə bilmə, görsənmir, ancaq kişilər olurdu. Qadın yaxın adamlar palatların dərindən zətdən baxırdılar. Kürdaxanın hansı adətləri var idi ki, 20 il əvvəl var idi, bugün yoxdur? Adətlərimizdə bəzilərində dəyişiklik olub, ancaq biz çalışırıq ki, çox adətlərimizi qoruyaq, saxlayaq. Uşaq vaxtında toyxananın girişində balacın üstündə oturardıq. Yanımızda oturardı məsəl üçün stullarda yaşlılar, hörmətli ağsaqqallar. Çalğıçıların arxasında da muğamlıq dil bilənlər oturardılar. Yerdə də ki, yorğun döşək salınardı. Toya gələn qonaqlarımız, onda hamısı yerdə oturardılar. Yaxşı qoçaqlar olub Kürdaxanında, yaxşı insanlar olub, əl tutan insanlar olub, xeyirxah insanlar olub, çox yaxşı insanlar olub. Kürdaxanada məşğuliyyət nə olub? Kürdaxanı çox zəhmətkeş insanlar var burada, çox zəhmətkeş. Məsələn, əkinlə, biçinlə, heyvandarlıqla. Hələ mən özüm də saxlayıram, sağmal inək saxlayıram, süd qatıq. Qərənfil əkirik. Yəni qərənfil əkmə bu gün də var da Kürdaxanda, hə? Bəli, var. Əkənli var. Rusiya gedirdi qərənfillərimiz. Sizə varmı? Yox, var idi. Qabaq həyitimizdə var idi əkirdi. İndi heyvandarlıq. O gün Əmircana gelmişdim. Əmircan sakinləri dedilər ki, bizim bu qutab var, Əmircan xilə qutabı. Bundan Azərbaycanda yoxdur. Kürdaxanada hər hansı bir qida və yaxud nəsə bir şey varmı? Deyərsiniz ki, bu Kürdaxanada var, başqa heç yerdə yoxdur. Kürdaxanı valla mən özüm tərifləyim, mən küftəmizi tərifləyirdim. Çox gözəl küftə bişirirlər bizim kənddə. 25 il povur olmuşam, pişirmişəm, hamısı da bəyənib. Kimdən gəlib soruşsan, hamısı tərifləyəcək. Özü Kürdaxanın küftəsi dedilər ki, ondan yoxdur. Elə olur. O küftəni nə ilə bişirirsiniz ki, belə fərqlənir seçilir? Nə qatırsınız ona? Ət, soğan, düyü. Burası əlin duzu olmalıdır. Əlin duzu olmalıdır. Kürdaxanadan hansı məşhuran adını qeyd edə bilərik ki, Kürdaxanada doğulub, böyüyüb və müəyyən bir yaşa çatıb? Dahilər əyalətdə doğulur, paytaxtda ölürlər. Belə bir məsəl var. Kürdaxanadan da olub çıxanlar. Misal üçün, Sovet uran yataqlarını kəşf edən adam əslən Kürdaxanlıdır. Cəfər Kazımov, Vasim Məmmədəliyev, akademikimiz Şəxəli Qurbanov olur. Vasim müəllimin qardaşını qeyd edə bilərik ki, məşhur tazəmimiz Vamik Məmmədəliyev. Respublikanın xalq artçısı, bəli. Bizim toylarda çox canfəşanlıq eləyib, çox toylarda xanəndələri getirirdi, məsləhət görürdü, özü də müşayiət eləyirdi Vamik müəllim. Ulu babamın tikdirdiyi hamamdır. 1905-ci ildə Hicri qəməri ilə orada tarix tərsinə yazılıb. Güzgü
1325-ci il Hicri qəməri tarixi ilə 2020-ci ildə təmir olundu. Ondan qabaq olub kolxozluq vaxtı ambar kimi istifadə ediblər. Sonra kolxoz dağılandan sonra qalmışdı elə beləncəyinə. O vaxtı bunu sökmək istəyiblər. Kənddə neçə tarixi abidələri o vaxtı söküblər. Bunu da sökmək istəyiblər. Mane olanlar olub ona. Kürdaxanı kəndində daha bir tarixi tikili 17-ci əsrə aid olduğu deyilən bu hamamdır. Bu tarixi tikili də son illər restavrasiya olunur və tarixi abidə kimi qorunur, saxlanılır. Mənim demək olar ki, uşaqlıq vaxtlarımı biz bu hamama gəlmişik. Rəhmətli atam məni gətirərdi. Qadınlar bir gün olardı, bir gün kişilər. Ən çox xoşuma da gələn bura olurdu. Ələ kiçimib gəlirdi, uşaq idi də. Otururduq bunun qırağında. Ayaqlarımızla suya vururduq, onda bizim xoşumuz gəlirdi. Ləzzət əliydi bizim üçün o. ...1962-ci ilə aid olduğu deyilən bir quyu var Kürdaxanı kəndində. Son illər burada belə bir müasir dövrlə ayaqlaşaraq belə bir iş görüblər. Əlini buraya yaxınlaşdırırsan, quyudan su gəlir, doldurub içirsən. Əladır, buz kimidir. Həm keçmiş, həm bugün. 62-ci ilin bulağı və əli belə yaxınlaşdırsan, bulaqdan su dayanır. 1962-ci ildə suya böyük ehtiyac olduğunu mənim rəhmətli atam nəzərə alıb, cəmaət üçün belə bir quyunun qazılmasını ehtimal etdi və biz də ona ayaqlaşdıq, qonşular köməkləşdik. İplə, əllə çəkirdilər quyudan. Biz belə qərara gəldik ki, cəmaət əziyyət olmasın və böyük ehtiyacını nəzərə alıb müasirləşdirdik. Bəli, Kürdaxanı kəndində görüb çəkdiklərimiz, bilib deyəcəklərimiz bu qədər. Qismət olsa Bakının növbəti kəndində görüşərik.